Montessori deyir ki, hər kəsin özünün öyrənmə sürəti var. Amma bizim məktəblərdə sənin öyrənmə sürətin deyilən bir məsələ yoxdur. Yəni dediyi öyrənməliyik. Öyrənən öyrəndi, öyrənməyəndə ki, yəni biz növbəti mərhələyə keçirik. Yəni üzr istəyirəm, səni gözləyə bilmirəm. Biz qabağa getməliyik. Okay, nə edir o uşaq? O uşaq ötürdü. Və sonra gəlir növbəti illərdə yenə eyni problemlə davam edir. Niyə? Çünki o sürətlə bizə çata bilmir. Sadəcə olaraq onun sürəti imkan vermir. Və müəllimin də plana görə getmə sürəti imkan vermir ki, geri qayıdıb o şagirdlə işləyə bilsin. Montessori'də hər kəsin özünün öyrənmə sürəti var və orada müəllim mərkəzdə dayanmır. Müəllim mentordur, müəllim müşahidəçidir. Hər kəs müəllimin qurduğu o atmosferdə özünün marağına uyğun bir nəsnəni tapır, orada inkişaf edir, müəllim qeydlərini aparır, müşahidə eləyir və uşağın inkişafını izləyir. Bu Finlandiya üsuludur və Azərbaycanda yenə deyirəm az tətbiq olunmaqdadır, amma məsələn üçün bu üsulla artıq onun yetirmələri var. Google-un həm təsisçiləridir. Deyir ki, məsələn bizim üçün Montessori-də təhsil bizə nə verdi? Maraq, öz marağımıza diqqət eləmək, araşdırmaq və yaratmaq.